Yaşıl Dünya naminə həmrəylik iri çərçivəsində Yasamal rayon Heydərəliyev mərkəzində beynəlxalq qalereya ilə birgə vətənpərvər rəssam Səadət Nərminin Oyanış adlı sərgisi təşkil olunub. Sərgidə rəssamın 40 əsəri nümayiş etdirilib. Əvvəlcə ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstələri qoyulub, dahi öndərin əziz xatirəsi dərin ehtiramla yad edilib. Tədbiri giriş sözü ilə açan Yasamal rayon Heydər Əliyev mərkəzinin əməkdaşı Azər Zeynalzadə bildirib ki, rəssam Səadət Nərminin əsərlərində Azərbaycan təbiətinin gözəllikləri xüsusi texnika ilə təsvir olunur. Beynəlxalq qalereyanın direktoru Elnur Əskəndərova Səadət Nərminin əsərlərinin Yaşıl Dünya naminə həmrəylik ilinə gözəl bir töhfə olduğunu və rəssamın istedadı nəticəsində bir-birindən gözəl rəsm əsərlərini yaratdığını qeyd edib. Tezliyə rəssamın xaricdə də ölkəmizi layiqincə təmsil edəcəyinə inandığını söyləyib. Bu günlərim xüsusilə Yasamal rayon İdarəliyin mərkəzində sərginin təşkil olunmasında və bu sərgidə beynəlxalq qalereya olaraq, yəni birgə təşkilatçılığımızdan böyük fəxr duyuram. Çünki əsərlər bir-birindən gözəldir. Səadət Nərminin gənc rəssam olmağına baxmayaraq özünə məxsus dünyaya baxışı var. Rəngləri çox gözəl, bir-birinə həmahəngliklə təbiətin gözəlliyini vurğuluyor və hər bir əsərdə özünün xüsusi təbiətə vurğunluğunu göstərir. Və mən inanıram ki, tezliklə Səadət Nərminin səsi ölkəmizdən uzaqlarda, xaricdə gözəl nümayiş olunacaq əsərləri və böyük uğurlar gətirəcək. Bizim gənc sənətkarımıza böyük arzularım odur ki, nailiyyətləri bol olsun, uğurları bol olsun, sərgilərdə, tədbirlərdə hər zaman ön planda olsun. Səs TV-yə də eyni zamanda dərin təşəkkürümü bildirirəm ki, hər zaman olduğu kimi mədəni tədbirlərdə ön plandadır. Sərginin layihə rəhbəri və təşkilatçısı Aygün Əzizova çıxışında Səadət Nərminin həyat və yaradıcılığı ilə tanış olduqca, sənətkarın vətənpərvər, incə ruhlu, məsuliyyətli, sənətsevər, kövrək qəlbə malik olduğunu bildirib. Bugün Yasamal rayon Heydər Əliyev mərkəzi Beynəlxalq Qalereya ilə birgə dəstəyi ilə deməli Yaşıl Dünya naminə həmrəyliyi ilə həsr olunmuş Oyanış adlı Hacıyeva Səadət Nərmin xanımın sərgisidir. Bu sərgini təşkil etməkdən böyük qürur hissi keçirdirəm. Çünki Nərmin xanımın yaradıcılığında tanış olduğumuzda bilavasitə Azərbaycançılıq, deməli təbiət mənzərələri, vətənpərvərlik özünü əks etdirmişdir. Səadət Nərmin xanım gənc olmağına rəğmən çox möhtəşəm əsərlər yaradır. Və ona nə arzulaya bilərdim? Bir sənət insanı kimi, bir yaradıcı insan kimi daima ravanlıq, gözəl ölkəmizdə çiçəklənən Azərbaycanımızı yaratmaq arzulayıram və bütün iştirakçılara da hər birinə uğurlar arzulayıram. Rəssamın ailə üzvləri çıxış edərək Səadət Nərminə bir-birindən gözəl əsərləri yaratdığı üçün təşəkkürlərini bildirib, yaradıcılığında uğurlar arzulayıb və sərginin yüksək səviyyədə təşkilinə görə təşkilatçılara minnətdarlıqlarını bildiriblər. Beynəlxalq qalereya tərəfindən diplomla təltif olunan Səadət Nərmin sərgiyə təşrif buyuran iştirakçılara təşəkkür edib, tezliklə yeni bir sərgini təqdim edəcəyini söyləyib. Bugün mənim Yaşıl Dünya naminə həmrəyliyinə həsr olunmuş Oyanış sərgimə dəvət olunmuşsunuz. Çox sağ olun, təşəkkür edirəm. Şərəf edib gəldiyiniz üçün hamıya təşəkkürümü bildirirəm. Elmirə xanıma təşəkkürümü bildirirəm. Aygün xanıma təşkil elədiyinə görə. Öz müəlliməmə təşəkkürümə bildirirəm, Günəş müəlliməyə və yol yoldaşım, həyat yoldaşım Emil bəyə təşəkkür edirəm bu şəraiti mənə yaratdığına görə. Hamınıza çox sağ olun, gəlmişsiniz, iştirakı görə təşəkkürlər. Sərgimdə 40-dan artıq şəkillər var, əsasən vətənpərvərlik və təbiət haqqında o mövzulardadır şəkillərim, o mövzuda işləməyi daha çox sevirəm. Həm də hər birinizi təşəkkür edirəm. Həm Yasamal rayonu Heydər Əliyev mərkəzinə dəstək olduğuna görə, həm Elmirə xanıma dəstək olduğu üçün Nərmin xanımın müəlliməsinə təşəkkür edirəm və Nərmin xanıma uğurlar arzu edirəm. Şəkillərin hər birisi onun üçün önəmlidir və hər birisi bir müəyyən bir mənada özündə məna daşıyır. Uğurlar arzu edilən ilk sərgisidir və bizim üçün də ilk tədbirdir belə bir formada təşkil olunur. Ona görə biraz həyəcanlıyıq danışmağa. Amma davamlı olsun. Uğurlar. Tədbirdə digər çıxış edənlər rəssama gələcək fəaliyyətində uğurlar arzulayıblar.
sonda xatirə şəkli çəkdirilib. Cabir Məmməd, Cengiz Abdullayev, Səstəvə.